Bütün dünya fikri Qətərdə gedən Dünya Çempionatındadır. Bizdə də sıx izlənir. Amma bunun fonunda bizim mövzularımız bitmir. Qətərlilər stadiyonda spiritli içkini qadağan ediblər. Amma bu futbola gələnlərə Spetlerə səy keçirməyə məna olmur. Onlar bu vəziyyətdən çıxış yolunu tapıb. Bunu tapan adamda Azərbaycanlı potensialı var. Bu nədir ki, bu tip fırıldaqları bizimkilər azə çəkmədən tapır. Nəysə, dünya çempionatı söhbətini burada bağlayaq, yoxsa Argentinanın məğlubiyyəti haqqında danışacağam. Keçərək öz gündəm xəbərlərimizə. Gündəmdə ən çox taksi xəbərləri var. 50 nəfər taksi sürücüsü saxlanılıb. Bunların içində narkotik vasitənin istifadə edib sürənlər və qadınlara qarşı əxlaqsız təqiblər edənlər saxlanılıb. Yaşayışdı bu. Məncə, buna yaşamaq demə olmaz. Dindirsək deyəcək ki, çörək puluna çıxmışıq da, qaqaş. Qadına seksual xarakterli təkliflərinin içində ardıdır çörəyi. İndi adamın özünə sual versən ki, sənin yaxınıma qarşı belə eləsə, nə edəcəsin? Başlayacaq ki, çaşma, hə, öldürərəm buna görə də. Mən sən özün podkod elədiyin insanların yaxınları yoxdur? Əla, tutaq ki, yoxdur. Sən öz şərəf və ləqiyyətinə nə olub? O da yoxdur. Mənim marağlıdır ki, bu adamlar özlərini orda-burda nizi təqdim eləyir. Bu insanların leksikonunda yaxşı oğlan sözü var da. Bunlar görəsən bu sözü istifadə edirlər özlərində. Normalda taksinin missiyası müştərini təhlükəsiz şəkildə A nöqtəsindən B nöqtəsinə aparmaqdır. Bizdə isə müştəriyə xəsarət yetirmə, narkomaniyə, əxlaqsız təkliflər və nələr-nələr. Siz ümumiyyətlə işinizi necə təsəvvür edirsiniz? Beyninizdə necə olan dürsüz orada. Xanımlar bir-biri ilə söhbət eləyir. Ay qız, nə edirsən? Heç də boşluqdur. Taksi çağıran bəkansız yaxşı oğlanlarla tanış olardı. Düzdür, biz indi burada bəzi taksistləri tənqid edirik, amma bu səfər müştəri xanım dələlə düz çıxdı. Deməli bir qadın taksi çağırıb, maşın içində özünə xəsarət yetirir. Sürücüyə də deyib ki, "Əgər mənə pul verməsən, gedib səni polisa şikayət eləyəcəm." Deyəcəm maşında məndən zor tətbiq edib. Beləcə adamdan 1450 manat pul alıb, sonra da çıxıb gedib. Amma bu hərəkətə görə də qadın azadlığından oldu. Əvvəllər də dələduzluğa görə məhkum olunmuşdunuz Zəlilə Şəfəyeva və cənəd şaçılıb. Bu dələduzluq birdə xərçən xəstəliyi kimi yayılıb. Müalicəsi də yoxdur. İnsanların əksəriyyətində zombiləşmə gedir. Heçmən deyildi ki, Amerika filmlərindəki kimi zombilər ölü olsun. Bunların beyni yalnız kimisə aldatmaq, nəyisə mənimsəmək üçün işləyir. Maşında baş vermiş hadisələr bununla bitmir. Bu görüntülərə baxın. Yarışan oğlanlar qəza eləyib. Ən axırda ikisi də sağdanaq. Məni düşütməyə çalışdılar, sağla getdik. Baxta ehtiyaclıdır belə şeylər. Sizə lazımdır, bilmürəm. Mənə də lazım deyil. Vaxtımız gedir. Bir insan öz həyatını başkasının həyatına necə riskə ata bilər? Burda xeyirli nə baş verir ki? Adam bəlkə də özünü ölümsüz hesab eləyir, nə bilmürəm. Yəni, Amma makrona dəyişdirilə bulara da deməldir. Son bir həftədə makrona 2 dəfə şirlədəyib. <laughs> Buya, buya, buya. Fransa necə bir yerdə anlaşmaq olmur. Gələn-gedən prezidentin şapalaq vurur. Nəhsə yenə getdim xarici xəbərlərə. Bu yaxınlarda xaricdə olan cazan növünü Azərbaycanda da tətbiq ediblər. Deməli bir nəfər öz maşınını zibil yeşillərin qabağında saxlayıb, cəmaata gəlib zibillərini atıb onun üstünə. Bütün bu kimi hadisələrə radikal qərar verilməsini dəstəkləyirəm. Bu sürücü maşın saxlayanda növbətsəfər 2 dəfə fikirləşəcək. Bir dənə də dəstəklədiyim bir şey var. Yardımsevər olmaq. Deməli ağacda eləşən pişikə görən oğlan gedib bir şey xilas eləməyə, dırmaşıb ağaza bir şeyə kömək edib düşməyə, amma özü düşə bilməyib. Nəysə axırda fövqəladəyə gəlib bizim xeyirxah qaqqaşımızı xilas eləyir. Deməli daha fövqəladə hal yaranmaması üçün fövqəladəni əvvəlcədən çağırmaq lazımdır.